Sabahınız xeyir. Realın Avropa Bürosu xəbər verir. Niderlandın Ali Məhkəməsi olan Haqa Məhkəməsi bugün komendant saatı dərhal ləğv olunmalıdır qərarını verdi. Ancaq hökumət bu qərarla razılaşmır. Elə ona görə də yerli vaxtla günorta saat 14-də Başnazir Mark Rutte növbədən kənar bir mətbuat konferansı keçirdi və o bu konferansda bildirdi ki, kabinet komendant saatının dərhal ləğv edilməsi barədə hələ düşünmür və bunu istəmir. Çünki biz hələ də ölkədəki COVID-19 mənzərəsindən və ölkədə yayılan ingilis variantından çox narahatıq, elə ona görə də komendant saatının qalmasının tərəfdarıyıq. Bununla bağlı çox narahat olduğunu bildirən Mark Rutte insanlara xəbərdarlıq edərək bir çağırış da etdi ki, lütfən evdə qalın, komendant saatının qaydalarına riayət edin. Xatırladım ki, Niderlandda 23 yanvar tarixindən etibarən komendant saatı tətbiq edilirdi. Axşam saat 9-dan sonra küçəyə çıxmaq qadağası var idi. İlk əvvəl Niderland hökuməti bu qadağanın 3 həftə yarım davam edəcəyini bildirsə də, ötən həftə yeni bir açıqlama ilə martın 2-sinə qədər uzadıldığının xəbərini də vermişdi. Ancaq buna baxmayaraq, bugün bütün şikayətlərin üzərinə Niderlandın Ali Məhkəməsi, Haqa Məhkəməsi dərhal komendant saatı dayandırılmalıdır qərarını verdi. Təbii ki, kabinet bununla bağlı müraciətlər edəcək, apellyasiya məhkəməsinə müraciət edəcək, ancaq bütün hallarda nə baş verəcəyini izləyərək görəcəyik. Bugünün ən mühüm xəbəri o idi. Biz günə bununla başladıq ki, dərhal komendant saatı dayandırılmalıdır ölkədə. Ancaq virusun mənzərəsi doğrudan da Niderlandda ürək açan deyil. Elə ona görə də başnazir və hökumət bu qərarla razılaşmır. Gəlin birlikdə nəzər salaq görək, hazırda koronavirusla bağlı vəziyyət nə yerdədir Niderlandda? Son 24 saat ərzində məndə olan son məlumatlara əsasən 2875 nəfər yeni yoluxub ölkə ərazisində COVID-19 virusuna və xəstəxanalardakı vəziyyət də heç ürək açan deyil. Belə ki, 24 saat ərzində xəstəxanalara yerləşdirilən xəstələrin sayı 1859-a yüksəlib. Elə ona görə də Niderland hökuməti həyəcan təbili çalmağa davam edir. Xatırladım ki, bu yoluxmaların arasında yeni növ koronavirus, yəni ingilis variantının çoxaldığının da xəbərini verirlər. Onun üçün də nə baş verəcək? Ali Məhkəmənin qərarını hökumət şikayət edəcəkmi? Ümumiyyətlə, sabahdan etibarən ölkədə bu qərar qüvvəyə minəcəkmi? Bunu yaşayaraq görəcəyik, çünki başnazir Mark Rutte-nin dediyinə görə hələ də danışıqlar və müzakirələr davam edəcək. Bütün hallarda Niderland hökuməti bu qərarla razılaşmır. Peyvəndlərə gəlincə isə peyvəndlər davam edir ölkə ərazisində. COVID-19 virusuna qarşı insanlara peyvəndləmə artıq başlayıb. Xəbər də vermişdik ki, yanvar ayının 6-sından buna başlanılıb. Ölkə ərazisində artıq 600 minə yaxın insan COVID-19 virusunun ilkin dozasını Niderlandda alıblar. 70 minə yaxın insana isə COVID-19 virusunun ikinci dozası vurdurulub. Bugünün ilk xəbərlərindən biri də o idi ki, artıq Niderland adalarında, 3 adasında da bugündən etibarən peyvəndləmə başlayacaq. Bugün məhz 500 peyvənd Niderland adalarına aparılıb gəmi vasitəsilə və ilk olaraq bugün 120-dən yuxarı tibb personalı Niderland adalarında peyvənd alacaqlar. Bu həftə boyu bu peyvəndləmə adalarda davam edəcəklər. İlkin dozası olaraq 65 yaşdan yuxarı insanlar, qocalar evlərinin personalları və risk qrupunda olan insanlar Niderland adalarında da COVID-19 virusunun peyvəndinin ilkin dozasını alacaqlar. Bax belə, hələ ki məndə olan bugünlük xəbərlər bunlar idi. Siz səriala baxmağa davam edin. Hələlik.